evde kal. Ne kadar kısa səslənsə də, bu çağırışda ölkəmizin bizlərə böyük diqqət və qayğısı əks olunur. Mən də Zərdab rayon Yərməmməd Bağçan Tam Orta Məktəbinin bütün müəllim kollektivi adından bu çağırışa qoşuluram. Sağlam bəşəriyyət, sağlam gələcək naminə evdə qalaq. Evdə qalaq, ailəmizi, cəmiyyətimizi qoruyaq. Evdə qal, amma şəxsi inkişafından qalma. Evdə qal, təhsildən qalma. Evdə qal, amma dərslərindən geri qalma. Evdə qal, məşğuliyyətsiz qal. Sizə həsr edirəm sədaqətlə mən, qızıl tək qiymətli xoş zamanını. Evdə qal, vaxtını boş keçirmə. Evdə qal, sağlamaq. Evdə qalaq, amma mütaliəmizdən qalmayaq. Evdə qalaq. Sağ olaq. Özünüzü düşünmürsünüzsə, bizi düşünün. Evdə qalaq, sağlam olaq. Evdə qalaq.